Hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masaca kəsəbəsində marşrut dayanacağına yaxın, bax gördüyünüz kimi, bax o irəlidə əlimlə göstərdiyim yerdən marşrut dayanacağı keçir. Gördüyünüz bax bu evdir. Hər iki tərəfi yoldur. Yəni bax bu tərəfdə yoldur, qarşı tərəfdə yoldur. Gözəl bir altı qarajlı evdir. Hörmətli izləyicilərimiz, iki ailəyə yararlı evdir. Gördüyünüz kimi, bax bu formada çölüdür. Deməli, bax bu formada xarici görünüşüdür. Bax bu formada. Həyətan sayəsidir. Alt hissəsində bax bu formada qara hissəsidir. Bənzərini çatdırmaq istəyirəm ki, ev 2 mərtəbədən ibarətdir, 2 ailəyə yararlıdır. Bax burdan yanına keçmək mümkündür, yan tərəfi. Bax belə suvaqlanıb. Çox səliqəli bir evdir, hörmətlə deyəcəmiz. Qiyməti də normal qiymətə təklif olunur. Deməli alt hissəsini də, yəni 70% təmir ediblər, divarlara ağardılıq, elektrik xətləri çəkilib, kombi xətləri çəkilib. Yəni istəyən şəxs buranda kiçik bir sərmayə qoyub buranda təmir edib yaşaya bilər. Bax gördüyünüz kimi burada belə bir otağıdır. Bura mətbəx kimi nəzərdə tutulub. Döşəməsi betondur. Deməli burada yenə də növbəti olaraq növbəti otağıdır. Bax bu formada belə gördüyünüz kimi Növbət otağıdır. Burada bax belə bir hamam otağıdır. Gördüyünüz kimi çment betonudur. Və burada da digər yataq otağıdır. Bax belə. Qaxırq evin əsas yaşayış üçün nəzərdə tutulmuş hissəsinə həyətan sahəsini ümumilikdə yenə də təkrar sizə göstərəm. Bax bu formada gözəl həyətanı sahəsi var. Bax bir də gözəl görünüşə malik bir evdir. Qaxırq evin əsas yaşayış üçün nəzərdə tutulmuş hissəsinə Baş belə bir dəhlizdə görməkləcəyimiz. Yenə təkrarlayırdım ki, marşrut dayanacağa çox yaxın bir evdir. Deməli, buradan dəhlizdən daxil olarkən sol tərəfdə evin belə bir mətbəxi idi. Çox geniş bir mətbəxi var. Bax, bu formada mətbəxdir. Burada Qonaq otağı da hörmətinizə deyəcəyimiz. Gördüyünüz kimi qonaq otağının ölçüsü də genişdir, işıqlı bir otaqdır. Orda televizor üçün yer qoyulub. Yenə də baxın, burada kombi xətləridir. Bax, belə bir formada. Və burada yemək otağıdır. Gördüyünüz kimi Və burada da növbətdir yataq otağı. Nəzərinizə çatdırmaq istəyirəm ki, evin qiyməti 64500 manata təklif olunur. Real alacaq qiymətdə endirim olacaq. Bax, burada da hallı otaq. Ümumiyyətlə üst hissələ 3 otaq otağı, daha doğrusu 3 otaq, aşağı hissədə isə yenə təkcə olaraq 3 otaqdır. İsteyə görə aşağı hissəni təmir edib ailəyə üçün yararlı etmək olar. Qiyməti təkrar olaraq yenə qeyd edirəm 64500 manatdır. Real alacaq qiymətdə eldirib olmaz.